Yaranmış iqtisadi sabitliyi qorur saxlamaq və bu istiqamətdə irəliləmək. Mən hansısa kəskin hərəkətlərin tərəfdarı deyiləm. Hesab edirəm ki, hər şey gərək tədricən həyata keçirilsin. Səhhəti yaxşıdır, müalicə davam edir. Qayıtma barəsində müxtəlif təkliflər var. Bilirsiniz ki, bir neçə gün bundan əvvəl bir prezident Bakıya qayıtmaq istəyirdi. Yalnız sonra bəzi yeni mənələr aparmaq üçün məsləhət oldu ki, orada qalsın. İnanıram ki, yaxın gələcəkdə.